Salam dostlar, mən İsmail. Hər birinizi salamlayıram dostlar. Siz Millionars kanaldasınız dostlar. Bu günlərdə maraqlı bir ticarət eləyəcəyəm. Əlbəttə ki, həmişəki kimi əgər dostum, işdə və bizim kanala baxırsansaz, abunə olmağı və bizə dəstək olmağını arzu edirəm. Çünki çox maraqlı videolarımız var və bizim ə, necə deyək də, kanalımızda hər həftə 100 manat oynanılır və 100 manatın qalibi sən ola bilərsən. Ona görə də indidən tez bazar abunə olursan və keçirik biz videomuza. A, deməli dostlar, belə bir gözəl bir kanalımız var. Yəni bizim belə bir YouTube kanalımız var dostlar. Bura abunə olmaq lazımdır. Yəni peşman olmayacaqsan dostum. Abunə olursan çox maraqlı videolarımız var, həm live, həm də ki trade, həm də ki motivasiya. Yəni hamısı burada var, göstərilib dostum əlbəttə ki. Hal-hazırdakı videomuz trade ilə bağlıdır və trade eləyəcəyik. Maraqlı olacaq yəqin ki. Bilmirəm indi qabaqda bizə nə gözləyir ə yaxşı bir şey bizə ə, necə deyirlər arzu edirsənsə dostum ə, bir like elə videonu ki ə, videomuz daha irəllərə düşsün və ə, aşağıda zəhmət olmasa bir şərh bildir. Deməli, axırıncı videomuzdan başlayaq dostlar. Videonun altından bir iki məlumat verim sizə. Çünki ə, dostlarımız, ə, əgər bizim yeni dostlarımız varsa, onlar xəbərsizdir ə, videolardan. Ona görə də belə bir balaca da olsa ə məlumat verməlik. Bu indi yaşıl gedib xromakiyə düşməsə yaxşıdır. Tak. Deməli uşaqlar, videonun altında bizdən nə var? Videonun altında bizdə ə, belə bir ə, link var. Həmen linki burada da görə bilərsiniz. Tam olaraq videonun altında uşaqlar, videonun altında belə bir link var. Ə, burada bizim Instagram, Telegram səhifəmiz var. Hansı ki, ə, siz ora müraciət etməlisiniz. Əgər bizim chat qrupunda iştirak etmək istəyirsə, treyderlərin chat qrupu var. Həmen qrupda siz də ola bilərsiniz, sən də ola bilərsən dostum, əlbəttə ki. Pulsuz, parasızdır. Yəni heç bir ödəniş tələb olunmur. Sadəcə qeydiyyatdan keçirsən və bizə yazırsan Instagramda ki, İsmail bəy, mən də sizin qrupda olmaq istəyirəm. Və salam sizi qrupa əlavə ə edirik videonu bəyənirik dostlar, belə gözəl bir şərhlər yazırıq çünki konkursa iştirak eləmək üçün videoların 6 dolu olmalıdır. Bizi Instagramda, TikTokda izləyin. Hal-hazırda burada qoymuşam, baxa bilərsiniz. Yəni bu səhifələr bizim səhifələrdir. Abuna olursuz və bizə dəstək olursuz. Biz də sizə dəstək oluruq. Hər həftə 100 manat almaq şansınız var. İndi isə keçək biz dostlar ticarətimizə görə necədir bazar, özüm vaxtı necə aparır. Bu günləri səhv etmirəmsə 5-ci gün olmalıdır, düzdür? Deməli uşaqlar, keçici xana bizim rus dilimiz, ruski yazıq, sonra VT platformaya keçicə davalıq. Görək bu günləri ə, necə olacaq ümumiyyətlə bizim ticarətimiz. Tak ə balansımız budur dostlar, balansı göstərim mən sizə hal-hazırda. Balansımız deməli bizdə USDT kripto balansıdır, görürsüz ki, burada bizdə heç nə yoxdur. Bu isə demo hesabımızdır bizim. Biz kripto hesabla ticarət eləyirik əlbəttə ki. Deməli 100 dollarla biz 2 dəqiqəlik əməliyyatlar açacağıq. Görək bu günləri nə edərik dostlar. Bu günləri gəlin hansısa bir indikatordan da istifadə eləyək uşaqlar görək bizdə nə indikator var. Bizim öz strategiyamız var, dostlar. Strategiya bütün videolarda göstərilir. Burada da istifadə eləyəcəm təbii ki. Tək indikatora baxıb mən iş görə bilmərəm, çünki uşaqlar indikatorlar batırar. Batırar. Siz bilməlisiz. Normal bir necə deyirlər, strategiyanız olmalıdır. Heç olmasa texniki analizdən falan istifadə eləməyi bacarmalısınız, yəni bunları bilməlisiz. Tak ə belə bizim videolarda hamısı göstərilir, hamısı göstərilir əlbəttə ki. Məsələn, SMI var burda. Görək bizdə nə var. Gəlin zigzakdan bu gün istifadə eləyək, dostlar. Zigzak görək bu gün bizə nə göstərəcək. Zigzak bizə kömək eləyəcəkmi və bu ümumiyyətlər. Dostlar, bizim strategiyamız bütün videolarımızda var əlbəttə ki, var ə istifadə edirik. Burda da istifadə eləyəcəyik. Biz texniki analizdən çox istifadə edirik. Keçə görək, basik dollarda nə var bu gün? O əla bir situasiya, qiymət gedib aşağı. Gəlin burda dostlar, ə, o nə, nə nə baş verdi? Deyəsən xəbərlər çıxdı uşaqlar. Hı, hmm, deyəsən xəbərlər çıxıb, basik dollar indeksdə. A, burada bizdə minimum olduğuna görə gəlin biz burdan elə ə, bir 300 dollar yuxarı əməliyyat açaq. 2 dəqiqə müddətinə yəqin ki belə bir düşüşdən sonra uşaqlar həm də ziqzaq bir də bizdə görürsüzmü necə göstərir? Ziqzaq bizdə göstərir ki, burada elə bir ki qiymət təxmini olaraq dayanıb. Biz neçə dollarlıq açdıq hal-hazırda? Biz açdıq paqax 300 dollarlıq əməliyyat açmışıq dostlar. Risk eləmişik nəyə görə? Çünki düşünürük ki, bu boyda bir impulsdan sonra geri qalxış olacaq. Bir dəqiqəlik də baxsaq biz çox deyəsən aşağı getdi. Amma geri bir qaydışı olmalıdı onun. Çünki belə bir şamdan sonra, elə bir ki, rezini də artırsan, sonra rezin təzədən geri qayıdır. Elə bir şey olmalıdı. Ona görə də biz 300 dolları riske atmışıq uşaqlar. Problem deyil, yəni ə bizdə minus olsa da yenə də biz necəsə həmən vəziyyətdən çıxmağı bacarırıq. Yəni onun üzərində ümumiyyətlə işləmək lazımdır ki, belə bir situasiyalar olduqda, minus olduqda siz o vəziyyətdən çıxmağı düzgün bacarasınız. Ticarət eləyəcəksiniz, treyd eləyəcəksiniz, pluslarınız da olacaq. Amma belə bir situasiyalar olduqda onda artıq dostlar gərək çıxış vəziyyətini bacarasan. Biləsən ki, necə çıxmaq lazımdır vəziyyətdən. Burada bizdə şam hal-hazırda gözləyirəm ki, qayıtsın dala. Necə gəlmişdiksə, elə də bir qayıdış olsun onun. Dostlar, biz də buradan bir profit götürək və öz çörəyi pulumuzu qazanaq uşaqlar. Taq, görürük ki, burada getməldi uşaqlar, yuxarı getməldi ə davam eləyirsə manipulyasiya eləyəcəklər əlbəttə ki davamı olsa görürük ki yaşıl bir şamdır və burdan belə bir yuxarı gedir. Bu şam da balaca deyil. Yəni deyim biləsiz 300 dollarlıq əməliyyat açılıb. Vaxtımıza az qalıb uşaqlar və son saniyələrdir görək son saniyələrdə nə baş verəcək. Dostlar 3 2 1. Plus plus dostlar, plus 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 plus, qəşəng, qəşəng. Buna görə də uşaqlar bir dənə ə, mən sizə burada bir dənə qəşəng bir like işarəsi qoyuram. Siz də hemen like işarəsini videoya eləyirsiniz və şərhinizi aşağıdan yazırsınız, dostlar. Nə qədər biz gəlir, əl də etdiy haldad. Göstərirəm sizə dostlar, 90 90 90 270 dollar bizim AZN-la nə qədər elir? Zəhmət olmasa aşağıda yazın bildirin dostlar. Burada görürük ki, bizim seçdiyimiz vaxt çox mükəmməl və ideal idi. Vaxtı necə təyin eləmək lazımdı? Nə etmək lazımdı dostlar? Bizim videolarda var. Əlavə olaraq təlimimiz də var istəyənlər üçün dostlar. İstəməyən üçün isə YouTube-da video 300-dən çoxdur. 300-dən çox videomuz var, hansı ki, siz girib nə isə götürüb öyrənə bilərsiz və özünüzdə tətbiq eləyə bilərsiniz. Həm də ki, dostlar, siz tək deyilsiniz. Bizdə chat qrupu da var. Həmin chat qrupunda da iştirak eləyə bilərsiniz, dostlar. Necədir sizin üçün? 2 dəqiqə 270 dollar. Kəş. Məncə gözəl bir şeydir. Tak, hələ də qiymətimiz uçur, dostlar, yuxarı. Burdan artıq gedəy, çünki orada xəbər çıxıb və dərlixanadır orada. Burada da ə lapir situasiyamız. Biz görürük ki, ziqzağımız dostlar bizə göstərir qiymətin hara getdiyini. Burda gəlin biz 100 dollarla yuxarı əməliyyat açaq uşaqlar. Burda isə yenə də mən öz strategiyamı göstərəcəm sizə. Yəni mən strategiyamdan necə istifadə eləyirəm burada. Ziqzağın olmağına baxmıara uşaqlar. Deməli, mənim strategiyam nə olacaq burada? Mənim strategiyam bu olacaq ki, uşaqlar. Tak, biz burada nə? At grid instrument Bizə lazımdır risavaniya, bizə lazımdır luch. Luch biz dostlar qoyuruq ki, əlbəttə ki, biz görək bizim trendimiz necə hərəkət edir. Tak, necə hərəkət edir? Dostlar, görürük ki, uşaqlar. Tak, burada düzgün eləmədik biz bunu biraz yuxarı çəkməli lazımdır uşaqlar. Hop, əla. Burdan qoyduq biz əməliyyatımızı ə üzr istəyirəm. Xəttimizi çəkdi. Burdan da xəttimizi çəkdi. Dostlar, görürük ki, bir neçə dəfə 1 2 3 4. Düzdür. Burda nə ola bilər? Qırılma ola bilər. Çünki 4 4 dəfə dəyib. Dostlar, qırılma olsa, bizim heçnə vecimizə deyil. Nəyə görə? Çünki bizim strategiyamız var və biz ona uyğun hərəkət edirik. Baxın, buradan 200 dollar. Yenə də mən 2 dəqiqə yuxarı açıram. Bu sadəcə texniki analizə uyaraq. Əgər biz dediyimiz olmasa əgər nə baş verəcək? Onda nə baş verəcək, dostlar? Belə olacaq. Baxın, deməli biz istədiyimiz baş verməsə, əgər qiymət aşağı gedərsə, burada bizdə horizontal xəttimiz var. Biz horizontal xəttimizi atmalıyıq. Hmm, baxın, horizontal xəttimizi atdıq, dostlar. Bu horizontal xəttimiz bizim gəlməldir. İlk urvin. Və 1, 2. Mən buralara qoyardım ikinci əməliyyat üçün. Çünki daha ə, məqsədə uyğun olardı. Birdən qırılma olub qiymətimiz gələrsə buralara, burdan bir əməliyyat da aça bilərdi, dostlar. Hal-hazırda mən gözləyirəm qiymətin yuxarı getməyini və ə, ola bilsin ki, ə, yaxşı olardı bu əməliyyatımız bizim plusa girsəydi, amma minusla bağlanır, dostlar, qırılmaya oxşuyur bu. Nədənsə qırılmaya oxşuyur, amma aldadıcı bir variant da ola bilər. Biz baxaq görək hələ vaxtımıza nə qədə qalıb. Hmm, vaxtımız hələ var, uşaqlar, vaxtımız var. Alladıcı bir variant da ola bilər deyim beləs. Çünki burada da bizdə minus var, şey var, çöküntü var. Bura kimi də gələ bilər. Deməli, burada bizdə dayanmalar var. Əgər bura kimi gələrsə məsəl üçün, bax burdan da biz yenə yuxarı əməliyyat aça bilərik. Hələ ki vaxtımıza 44 saniyə var. Biz gözləyirik ki, hələ də necə deyirlər, ümid edirik ki, burada bir iynə buraxacaq burdakı kimi və qaydaca da va. Yəni belə bir şeyi biz ümid edərək gözləyirik, tələsmiri, çünki burada dalbadal əməliyyat açmazlar, dostlar. Heç olmasa istədiyim yerə bir gəlsin ki, mən oradan əməliyyat açım, dostlar. 300 dollar qoyuram və belə eləyirəm. 1 dəqiqə müddətinə. Yes, show. Əgər birdən bura gələrsə, 15 saniyəmiz qalıb. Yəqin ki, minus eləyəcəyiz biz də bu əməliyyatı. Oldu, dostlar, minusa getdi, minusa getdi. Neçədən minus oldu bizdə? bir dənə minus olub. İndi də 2 dənə də minus buradan, 3-dən minusumuz olub, dostlar. İtkimiz var. İtki ilə üzləşmişik. Heç bir problemi yoxdur. Burada biz başqa bir valyuta seçəcəyik. Hələ ki bu özünə gəlsin. Görək. Asia Compassite Index. Alam dəyir-birinə xəbər çıxıb. Görək burada necədir. Burada da görürük ki, ay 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 yaxşı idi, amma Gəlin burada riskli bir ticarət eləməyin. Bunu öz üzüzə şey kimi götürməyin. Nə də o hmm, təlim kimi götürməyin uşaqlar. Ümumiyyətlə bunu təlim kimi öz üzüzə götürməyin. Biraz da düşsəydi mükəmməl bir şəkildə hmm, əməliyyatı açardım mən. Gəlin 2 dəqiqə açıq. 2 e. dəqiqə açıq dostlar böyük əməliyyat açıram. 9 dollarlıq əməliyyat açdıq biz burada. 9 dollarlıq əməliyyat açırıq. Nəyə görə? Çünki uşaqlar baxın, gəlin biraz analitika aparaq. Nəyə görə mən 9 dollardır? Dostlar, sol tərəfə biz baxanda görürük ki, dostlar ə belə göstərim mən sizə. Görürsünüzmü orada ə, düşüşlər var, elə bil ki, ba aşağıda olan yer göstərirəm hal-hazırda sizə. Ə, bu biraz yuxarı, biraz yuxarı, minimumlar maksimuma doğru gedir və biz burada da eyni situasiyanı gözləyirik. Əgər bizdə minus olarsa, biz bu günləri ticarəti dayandırmalı olacağıq əyadəki bir adnəlinin yaşayıb mən sizə ə, bu pulu qaytara bilərəm. Ona görə də dostlar gələk videoları bəyənəsiz. Heç olmasa 200-dən çox like olsun ki ə, mən ə, hər gün sizin üçün video çəkməyə mənim həvəsim olsun dostlar. Hal-hazırda böyük bir risk eləmişik və riskimiz zibil kimi zibilin altındadır. Yəni görürlər ki bizim ə, burada ə, pulumuz ə, batmaq üzrədir uşaqlar. Deməli belə. Burada biz nə edə bilərik? Tez bazar qırılmaya girə bilərik, dostlar. Burada vəziyyətdən çıxmanı hal-hazırda mən test edirəm. Ə, vəziyyətdən çıxmaq üçün hərəkət edirəm, uşaqlar. Tak, bir dənə də açıram. Yuxarıdakı əməliyyatlarımız bizi ə, batırdığı kimi, aşağıdakı əməliyyatlarımızı, ə, əməliyyatlar bizi vəziyyətdən çıxartsın. Çünki burada, dostlar, qırılma ə, olmalıdır. Qırılma olmalıdır və ə burdakı əməliyyatlar yəni kimi minus olacaq bizdə ayda 1 dəqiqəlik açmışıq. Bir dənə impulsu gözləyirik biz aşağı impulsu və götürəcəyik profitimizi. Görək burda şam hələ ki tələsmək istəmir dostlar. Burda qırılma olmalıdır. Yəni çox hallarda çünki görürük ki burda belə bir qalxış və sıxılma gedir burda. Və qıb qırmızı şamla aşağı getməli biz burda. Əməliyyatımız böyükdür uşaqlar. 3000 dollarlıq əməliyyatdır açmışıq uşaqlar, açmışıq. Burda vaxtımıza da az qalıb, ay da bu şam nəyənədi? Bizdən minus oldu, uşaqlar. Minus oldu böyük bir minus. A. Ah. Telefonun başında çaresiz bir belə bir minus oldu uşaqlar və bu bizə heç də yaxşı təəssürat bağışlamır. Əlbəttə ki, yaxşı təəssürat bağışlamır. Dayanmayacam mən dostlar. Ə, nəyə görə? Çünki uşaqlar ə, Mən hələ yatırdığım məbləğə gəlib çıxmamışam. Ona görə də dostlar, o oh, 50 min nə idi? Gəlin belə eləyək, dostlar. Sizin üçün istəyirəm ki, videolar baxılsın, dostlar, maraqlı olsun. Ona görə də risk eləyəcəm mən. Tak, risk edəcəyəm. Çünki dostlar, 70% bilirəm ki, qiymət hara gedir. Ona görə də riski edirəm. Və. So riski elədik və gözləyirik. Qırmızı bir şamba ayaqları vaxtımız çatmadı. Aha, görürük ki, ziqzaq da bizdə artıq göstərdi həmen necə dillər həmen tərəfə getməyi dostlar və biz aşağı açmışıq, çünki burada qırılmanı gözləyirik. Bildiyiniz qırılma. Ayaqları biz səf elədik uşaqlar, eybi yox. Səf olan şeydi. Ə, və burada mən qırılmanı gözləyirəm. Ona görə də, məsəl üçün əminliyim var ki, mən burada əməliyyata girirəm uşaqlar. Əminliyim olmasa, ə, mən burada əməliyyat açmaram. Əminliyim var ki, nəsə edirəm. Tak. Riskə gəlməsəydi uşaqlar burada qazanmaq olmaz, amma belə bunu təlim kimi qəbul eləməyin. Bu biraz ə, necə deyirlər? Crazy beyin olan bir şeydir. Hı hı. Bak, tak, tak, tak. Nə oldu? Nə oldu? Nə oldu? Nə oldu? Nə oldu? Gəl, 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 gəl. Pullar gəlsin görək. Pullar gəlsin, gəlsin pullarımız. Gəlsin pullarımız. Həm, həm, Gördünüzmü? Həman gərilmək. Baxın, bu situasiyalar çox vaxtı 90% hallarda işləyir. Ə baxırıq biz bura, görürük ki, minimumlar maksimuma doğru gedir. Biz burada əməliyyatımızı açdıq, amma gördük ki, yox, o deyil, artıq vəziyyət dəyişir. Vəziyyətin dəyişməyinə uyğun elə bu şam artıq bizə bilgi verir ki, qiymət gedəcək aşağı. Bu dəqiqə korreksiya verir, ondan sonra yenə də aşağı ə, getməlidir, uşaqlar. Belə bir maraqlı bir videomuz oldu. Böyük belə bir risklər elədim sizin üçün dostlar. Video maraqlı alınsın deyə, adrenalinə olsun deyə ə düşünürəm ki, bəyənərsiz fikirlərinizi bildirərsiz uşaqlar. Əgər məndə minus olsaydı bəzi dostlarımız yazacaq, dostlar, minus olsa indən dayanacaqdım. Vsü. Mən depozit elədiyim məbləğə gəldim, çatdımsa mən dayanacağdım. Və yoxdur da ki, sərsəng gəlib onu bir başqa üsulla ə qaytaracağdım. Yəni belə suallar yazmayın, bəs itirsəydun nə olacaq idi? İtirsəydun nə olacaq idi bilmək istəyirsənsə dostum, keç o birisi bizim köhnə videolarımıza bax. Neçə dənə video var ki, mən itirmişəm. İtirmişəm, sonra dayanmışam burada. Sadəcə uşaqlar bəzi anlar var ki, orada əminsən və əldən qaçırmaq istənmirsən. Böyük bir məbləğlə girirsən ki, heç olmasa bu 90%, 70%, çünki siz ə, bu bazarda olduqca bu situasiyalar uje sizin üçün nadayıdət eləyir. Yəni görürsüz, hamısı bir-birinə oxşuyur fikir verirsiniz, yəni hamsı tarix bir-birini təkrarlayır. Yəni belə şeylər var ki, öhnə traderlarımız bilir. Oldu uşaqlar, çox sağ olun videoya baxdığınız üçün. Hər biriniz ürəksiz dostlar, hər biriniz çox dəstək olursunuz uşaqlar. Zəhmət olmasa bizi ə burada göstərdiyim sosial şəbəkələrdə də izləyin zəhmət olmasa. Çünki hər gün saat 9:00, 10:00, 11:00 aralığında mən TikTok-da yayım açıram və sizlə fikirlər bölüşürəm, söhbətlər eləyirəm, dostlar. TikTok-da necə deyirlər, belə bir radio kimi, yəni suallarınıza cavab verirəm, mən suallar verirəm. canlılar açılır, nə bilim, orada nə bilim belə bir şeylər olur. Maraqlıdır, dostlar. Hər birinizə orada da gözləyirəm uşaqlar. Oldu. Çox sağ olun videoya baxdığınız üçün. Konkursa şir, siz də iştirak eləyin. Gələn haftanın qalibi siz olun. Hər birinizə uğur və nailiyyətlər və bolca köç arzu edirəm. Hələlik.